Birləşmiş Krallıqda keçirilən növbədənkənar parlament seçkilərində Leyboristlər partiyası qalib gəlib. Səslərin hesablanmasının aralıq nəticələrinə görə müxalifət partiyası yeni hökumətin formalaşdırılması üçün lazım olan səs çoxluğu əldə edərək 650 yerlik icmalar palatasında özünə 326 yeri təmin edib. 14 ildir hakimiyyətdə olan Mühafizəkarlar partiyasının cəmi 73 mandatı var. Leyboristlər partiyasının lideri 61 yaşlı Keir Starmer ölkənin növbəti baş naziri olacaq. Starmerin seçki dairəsindəki qələbəsindən sonra parlamentdə yer qazanması xəbəri yayıldıqdan sonra Leyboristlər partiyasının lideri bildirib ki, seçicilər öz seçimlərini etdilər və dəyişikliklərə hazırdılar. Dəyişiklik elə indi başlayır. Çünki bu sizin demokratiyanız, cəmiyyətiniz, gələcəyinizdir. Siz səs verdiniz. İndi bizim vədlərə əməl etməyimizin vaxtıdır. Hazırki baş nazir və hakim mühafizəkarlar partiyasının lideri Rişi Sunak Richmond və Northallerton seçki dairələrində qalib gəlib. O mühafizəkarların məğlubiyyətini etiraf edərək Keir Starmer'i qələbəsi münasibətilə təbrik edib. Bugün hakimiyyətin əldən ələ ötürülməsi dinç və nizamlı şəkildə hər tərəfdən xoş niyyətlə baş tutacaq. Bu hamımızda ölkəmizin sabitliyinə və gələcəyinə inam yaratmalıdır. Birləşmiş Krallıq xalqı bugün ayıq bir hökm çıxartdı. Öyrənməli çox şey var. Və uğursuzluğa görə məsuliyyəti öz üzərimə götürür. Qeyd edək ki, bu Brexitdən sonra ilk ümumi seçkilərdir. Mühafizəkarların məğlubiyyəti onların daha çox cəmiyyətdəki qeyri-populyarlığını əks etdirir. Mühafizəkarların ölkəyə rəhbərlik etdiyi 14 il ərzində 1950-ci illərdən bəri ilk dəfə olaraq əhalinin həyat səviyyəsinin aşağı düşməsi qeydə alınıb. Bunun da səbəbi 2008-ci ildə maliyyə böhranından sonra dövlət xərclərində qənaət, COVID-19 pandemiyası və ticarət investisiyalarının azalmasına səbəb olan Brexit hesabı olunur.